الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين أما بعد İlk öncə Allahın salamı ilə salamlayıram. Assalamu alaykum və rahmetullahi və bərəkatuh. Allah Azza və Cəllə öz kərim kitabında buyurur ki: وَإِن تَعُدُّوا نِعْمَةَ اللَّهِ لَا تُحْصُوهَا إِنَّ اللَّهَ لَغَفُورٌ رَّحِيمٌ Əgər siz Allahın nimətlərini saymaq istəsəz, onları sayıb tutara bilməzsiniz. Həqiqətən də Allah bağışlayan və mərhəmətlidir. Bu ayə Allah Səvəcəllənin qulları üzərində olan nimətlərini necə əzəmətli və necə hesabsız olduğunu göstərən dəlillərdən birisidir. Yəni, qul Allah Azza və Cəllənin nimətlərini ona bəxş etdiyi, əta elədiyi nimətləri saymağa cəhd etsə, lən tüksurə, yəni onları sayıb qurtara bilməz. Və sonra Allah Subhanahu taala bunu bəyan edəndən sonra, yəni qulları üzərində olan nimətlərinin saylamayacaq qədər çox olduğunu bəyan edəndən sonra, buna münasib olaraq buyurur ki, اِنَّ اللّٰهَ لَغَفُورُ رَحِيمٌ Yəni, həqiqətən də Allah bağışlayan və mərhəmətlidir. Və ayələrin sonluqlarında olan Allah Azza və Cəllənin adları ki var, bu adlar yəni əbəs yerə qoyulmuyor. Allah Subhanahu və Teala'nın bu ayələrin, yəni hər bir ayənin axırında öz gözəl adlarını zikr etməsi, məsələn, Allah görəndir, Allah eşidəndir, Allah bağışlayandır, Allah mərhəmətlidir. Bu adların həmin ayə ilə əlaqəsi var. Və fikirlərin, Allah Azza və Cəllə öz nimətlərini və bu nimətlərin sonsuz olduğunu qeyd edəndən sonra buyurur ki, həqiqətən Allah bağışlayan və mərhəmətlidir. Nə üçün? Çünki qul bu nimətlərin haqqını ödəməkdən acizdir. Hansı ki, qulundan tələb olunan Allahın ona verdiyi nimətlərə şükür etməsidir. Həm qəlbi ilə, həm dili ilə, həm də əməli ilə. Və qul bundan acizdir. Yəni, qulun bu nimətlərin haqqını ödəməsi mümkünsüzdür. Ona görə Allah Azza və Cəllə buyurur ki, həqiqətən də Allah bağışlayandır və mərhəmətlidir. Buna rəğmən Allah Azza və Cəllə qullarına qarşı mərhəmətlidir. Və öz lütfünü, öz nemətini qullarına əsirgəmir. Və bu zaman Allahın bizə verdiyi nemətlər sonsuzdur. İnsan övladı dünyayı gələndən, elə ana bətinindən çıxandan, hansı ki, Allah Azza və Cəllə onun ruhunu verir, ananın sinəsindən o sülü əmir, dünyayı gələn anla ta öləcək. Yaşadığı bütün həyatı boyunca Allah Azza və Cəllənin lütfü və neməti sayəsində yaşayır və nəfəs alır. Sağlamlıq neməti, mal, dövlət, insanın vücudu, insanın övladı və s. qəyyar. Və lakin bu nemətlər içərisində, əziz qardaşlarım, elə bir nemət var ki, o nemət digər nemətlər ilə qiyas olunmaz. Digər nemətlər ilə müqayisə olunmayacaq bir nemətdir. Hansı ki, bu nemətin sayəsində insan həm bu dünyasını, həm də ahirətini qazanır. O nemət də Allah Azza və Cəllənin qulları içərisindən seçdiyi qullarına əta elədiyi iman və hidayət nemətidir.
Və Allah Azza və Cəllə öz kitabında bunu nemət adlandırır. Necə ki, bəzi insanlar İslamı qəbul etdiklərinə görə gəlib Peyğəmbər sallallahu əleyhi və səlləmə minnət edirdilər. Elə danışırdılar, elə hərəkət edirdilər ki, sanki İslamı qəbul etdiklərinə görə Rasul sallallahu əleyhi və səlləmə minnət qoyurlar. Və Allah Azza və Cəllə bu ayəni nazil etdi ki, يَمُنُّونَ عَلَيْكَ أَنْ أَسْلَمُ Onlar İslamı qəbul etdiklərinə və səndən minnət qoyurlar. قُلْ لَا تَمُنُّوا عَلَيْكَ إِسْلَامَكُمْ Onlara de ki, öz İslamınıza görə mənə minnət qoymuyun. بَلِ اللَّهُ يَمُنُّ عَلَيْكُمْ أَنْ هَلَاكُمْ لِلْإِيمَانِ اِنْ كُنْتُمْ صَادِقِينَ Əgər doğru danışanlar sadiqlərsinizsə bilin ki, Allah sizi imana hidayət etdiyi üçün sizin boynunuza öz minnətini qoydu. Yəni, minnət qoyan Allah Azza və Cəlləni, siz yox. Yəni, Allah Azza və Cəllənin sizi imana hidayət etməsi bu Allahın qulları üzərində minnətidir. Yəni, qulları üzərindəki minnətidir. Yəni, bizi müsəlman etməsi. Və həmçinin İslamın özündə, qardaşlar, gör nə qədər firqələr var, nə qədər tayfalar var, nə qədər fikirlər var və Allah Azza və Cəllənin səni o insanlar içərisindən seçib tövhidə və sünnətə layiq bilməsi bu nemətin içərisində ayrı bir nemətdir. Əlləbina əmənu və ləm yəlbisu imanəhum bi qulmi. O kəslər ki, iman edərlər və imanlarına heç bir zülm qatmazdır. Yəni, tək iman etmək kifayət deyil. İnsanın iman edəndən sonra imanına zülm qatmaması, yəni imanını şirkə və küfrə ulaşdırmaması bu nemətin içərisində ayrıcə bir nemətdir. Və bu nemət Allahın sənə bəxş etdiyi digər nemətlər içərisində ən çox şükür tələb edən nemətdir. Və hər bir nemətin əməli, şükrü olduğu kimi, bu nemətin də əməli şükrü var. Allahın bəxş etdiyi o nemətlərə qarşı əməli şükür, o nemətin qorumağı hər hansı bir nemətdir. Və Allah Azza və Cəlləyə itayət istiqamətində sərf etməliyib. Hidayət neməti də həmçin. Ona görə bu neməti hiss etməyə digər nemətləri qorumaqdan daha çox həssas olmaqdır. Adi bir misal, fikir verin bu telefona. Arxada buna nə deyirlər? Kablo, yəni qoruyucu. Üstdən həmçin. Adi bir telefondur. Arxadan da qoruyursan üstdən də. Bunlar nə üçün satılır? Bunlar nə üçün istifadə olunur? Nə var, nə var bu neyməti qoymaq üçün? Yəni, bir dünya neymətidir. Həm arxadan, həm qabaqdan qoyulursa, hətta zərər gəlməsin deyənə. İnsan övladı belədir. Fitrətən. Dünya malına qarşı bu cürdür. Və bizdən heç kəs, məsələn, yolda maşınının qapısını açıq qoyub, maşınını o cür tərk edib, getməz. Nə üçün? Çünki o neyməti qorumaq əhrisindir. Və əgər insanlar bu neyməti, hidayət neymətini qorumağa bu cür həris olsaydılar, dillərində sabit qalardılar. Və bu neyməti qorumaq üçün, haqq üzərində sabit qalmaq üçün, alimlər bəzi səbəblər zikr ediblər. Bəzi səbəblər qeyd ediblər. Bu səbəblərdən birincisi, əziz qardaşlarım, dua. Və bilmək lazımdır ki, dua şəri səbəblərdən birisidir. Və bir çox müsəlman bu həqiqətdən qafildir. Və insanlar elə bilirlər ki, hər hansısa bir sıxıntıda, istər bu sıxıntı mənəvi və ya maddi olsun, hər hansı problemlərdə yapışılacaq, tutunacaq səbəblər mütləq dünyada olmalıdır. Yox,
dua bu səbəblərin önündə gəlir. Və dua şəri səbəblərdən birisi və birincisidir. Və dua möminin silahıdır. Ona görə qulun haqq üzərində sabit qalması üçün ən birinci səbəblərdən birisi budur. Necə ki, Allah Azərbaycan Cəllə özü əmr edir. Buyurur ki, وَاسْتَعِينُوا بِالصَّبْرِ وَالصَّلَةِ Yəni, səbirlə və namazla və dua da namaza daxildir, səbirlə və namazla Allahdan yardım edir. Və qulun haqq üzərində sabit qalması üçün Allahdan yardım diləməsi də budur. Və bu Peyğəmbər sallallahu əleyhi və səlləmin və Allah Azə və Cəllənin bizə göstərdiyi yoldur. Həm ilahi, həm də nəbəvi tərbiyədir. Rasul sallallahu əleyhi və səlləmin ən çox etdiyi dualardan birisi Ya muqallibal qulub Ey qəlbləri çevirən Rəbbim Səbbit qalbi alə din Mənim dinimi, qəlbimi dinin üzərində sabit etdi. Allahdan vəhy alan Allah Azə və Cəllənin nəzarətində olan və məsum, yəni qorunmuş olan Rəsul qəlbi üçün bu cür qorxurdursa, bu bizim üçün nümunədir. Görün, biz necə olmalıyıq? Rəsul sallallahu aleyhi və səlləmin ən çox etdiyi dualardan idi. Ey qəlbləri çevirən Rəbbim, qəlbimi dinin üzərində sabit edir. Rəsul sallallahu aleyhi və səlləm Allah Azə və Cəllədə haqq üzərində sabitliyi edirdi. Və bu, haqq üzərində və bu neyməti, hidayət neymətini əldən verməmək üçün bu neymət üzərində sabit qalmaq üçün vasitələrdən birisi və birisi. Və bu, həmçinin Allah Azə və Cəllənin bizə öyrətdiyidir. Ona görə hər namaz qılan dəfələrlə gün ərzində Rəbbinə dua edir ki, İhdinə sıratı müstəqim. Ey Rəbbim, bizi doğru yola yönəlt. Doğru yolda olmayan insanın dua etməsi ki, bizi doğru yola yönəlt, yəni, azlığım yoldan çıxar və məni haqqa hidayət et. Amma haqq üzərində olan insanın dua etməsi ki, Allahım, bizi doğru yola yönəlt, yəni, haqq üzərində sabit edir. Və sən bunu daima dua edirsən, gün ərzində dəfələrlə. Yə bu ayə bu mənada bizim üçün ibrətdir, dərsdir, misaldır ki, qul bu neymətlə qarşı daima hücür olmalıdır. Yəni, daima Allah Azə və Cəllədən sabitliyi diləmədir. Ümumiyyətlə, Quran-ı Kərimdə zikr olunan ayələr ki var, o ayələrdə zikr olunan dualar ki var, o dualarda bizim üçün dərs var. Yəni, Allah Subhanahu wa ta'ala sənə necə dua edəcəyini öyrədir. Məsələn, buyurur ki, Rabbi rəhəmhümə kəmə rabbəyəni səqirə. Ondan qabaq buyurur ki, وَلَا تَقُلْ لَهُمَا اُفْقُ وَلَا تَنْهَوْهُمَا Yəni, anaba, ataba, uf belə demə, onlara azlama və onları öz rəhmət qanadının altına al və onlar üçün belə dua et. Gör, Allah Subhanahu wa ta'ala sənə necə dua edəcəyini öyrədir. Rabbi rəhəmhümə kəmə rabbəyəni səqirə. Allahım, onlar mən kiçik olarkən, körpə olarkən, mənə rəhm etdiklərin kimi sən də onlara rəhm et. Yəni, duanın özündə ibrət var, dərs var. Allah Subhanahu wa ta'ala həm sənə necə dua edəcəyini öyrədir, həm də bu duanın içərisində sənə dərs verir. Sənə xatırladır ki, sən balaca olduğun vaxt onlar sənə qarşı rəhim deyirlər. İndi onlar qocalıblar, sənin yanındadırlar, eləcə də onlara qarşı rəhimli olur. Allah Azə və Cəllə sənə uşaqlıqı xatırladır. Rabbi rəhəmhümə kəmə rəqəyəni səqirə. Mən körpə ikən, uşaq ikən, onlar mənə rəhm etdikləri kimi sən də onlara rəhm et. Həmçinin də budur, ehtinə sıratı müstəqim.
Allah Azze ve Celle hem bu ayede bize doğru yol için necə dua edeceğimizi öğrenir, hem de bu duanın içerisinde ders var, ibret var. Ki kul daima Allah Azze ve Celle'den sırat-ı müstakim, doğru yol dilemeli. Ve bu kardeşler hak üzerinde sabit kalmak için en birinci sebeplerdendir. Yani kul bu nimet için korkmalıdır. Eğer o insanı ki görürsünüz, daima Rabbinden hak üzerinde sabit kalması için dua edir, bil ki o kul bir gün azacağından korkur. Emin değil. Ve bu da hakiki imanın əlamətlərindəndir. Çünkü imanın iki rükunu var. Kuşun iki kanadı. Onlardan birincisi korku ve ikincisi nefca. Yani insan korku ve ümit içerisinde yaşamalı. Allah'ın rahmetine ümit beslemeli ve bu nimetin elden geleceğinden korkmalıdır. Rahat olmalı değil, emin olmalı değil. Öz əməlinə güvənməli değil. Ve ona göre daima Rabbinden hak üzerinde sabit kalmağı diləməli. Bizlerden çok az insanlar var ki, Allah'a dua ederler ki, Allah'ım, mənim övladlarımı, mənim ailemi, mənim anamı, atamı şirkdən qoru. Niye? Çünkü deyirsən ki, mən tohumil əhliyəm. Yani qəlbimə sanki bir əminlik, rahatlık hakim olur. Mən sual versəm ki, axırıncı dəfə burada kim dua edib ki, Allah'ım, məni və mənim ailəmi şirkdən qoru? Kim edib axırıncı dəfə? Bəlkə heç ağlığa gəlməyib. Çünki qəlbdə əminlik hakim olur. Yaxşı, tövhid əhlinin imamı İbrahim əleyhissalamın duasına bax. Allah subhanahu wa ta'ala öz kərim kitabında onun duasını zikr edir. İbrahim əleyhissalam Rəbbinə dua edir ki, Ey Rəbbim, məni və cünubni və bəniyyə ənna'mudə əsnə. Məni və mənim övlaqlarımı, zürriyyətimi bütlərə ibadət etməkdən qoru. Məni və mənim övlaqlarımı bütlərə ibadət etməkdən qoru. Bu duanı kim edir? Muvahidlərin, tohil əhlinin imamı öz nəfsinə görə, övlaqlarına görə bütlərə ibadət etmələrindən necə qorxur? Şirkləndirlər. Belə bir dua bizim aklımıza gəlmir. Sanki qəlbimizə qorxaqlı hakim olur. Hələn qalmışdır ki, Allah Azza və Cəllədən haqq üzərində sabit qalmaqımız üçün dua edir. Ona görə bunu unutur. Bu, bir çox müsəlmanın o zəif nöqtələrindən birisi və birincisi. O da dua. Hansı ki, Allah Azza və Cəllə Furqan surasının axırında görün duanı necə əzəmətləndirir. Buyurun ki, sizin Rəbbinizə duanız olmasaydı, Rəbbiniz sizə nə deyib dəyər versin ki? Yəni, qulun Allah qatında olan dəyəri, bax, bunun da ölçüdür. Və bu qulun haqq üzərində sabit qalması üçün səbəblərdəndir. Və həmçinin səbəblərdən birisi də, əziz qardaşlarım, cəmaatla olmaq. Cəmaatlı olmaq. Və bu, əhl-i sünnənin nəsiblərindən olur. O zaman ki, bidət əhli çıxır, bidət əhlinin müqabilində haqq əhlinə deyilir ki, əhl-i sünnə, yəni sünnət əhli. Və o zaman ki, görürlər ki, bidət əhli təfriqə əhlidir, ona görə deyilir ki, əhl-i sünnə və cəmaat. Sünnət və cəmaat. Bu cəmaatçılıq əhl-i sünnənin məsirlərindəndir. O səbəbdən Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Əl-cəmaatü rəhmə və firqətü rəhmə. Cəmaat rəhmətdir, ayrılıq isə əzabdır. Hətta biz bunu praktikada da gördük. Fikir versəz, o yerlərdə ki, məscid var, o yerlərdə cəmaat var.
O yerlərdə ki, məscid yoxdur, həmin yerdə olan ibadət əhli pərəm-pərəm. Yəni, həmin yerdəki məscid cəmanı birləşdirir. Yəni, sənin cəmanla bir olmalı, cəmanı həris olmalı, bu neymət üzərində sabit qalmağına səbəblərdəndir. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem cemaatdan ayrılanı nəyə bənzədi? Sürüdən ayrılan quzuya. Sürüdən ayrılan quzunu canavarın gəlib götürməsi məhvilərə saxsandı. Cemaatdan ayrılan insanın halı da budur. Ona görə cemaatdan ayrı olan insanlarda daima vəsvəsələr, şübhələr çox olur. Şeytan üçün qapılar çox olur və açıq olur. Ona görə alimlər qeyd ediblər ki, hidayət üzərində sabit qalmaq üçün səbəblərdən birisi də budur. Həmçinin səbəblərdən birisi elm əhli ilə və elm tələbələri ilə olan bağlılıq. Çünki bir çox azamların azmasına səbəb elm əhlindən uzaq düşmələri olub. Ona görə bu ümmətdə çıxan ilk azğın firqələrdən olan xavaricilərin azmasına səbəb də bu oldu. Ona görə Abdullah ibn Abbas radiyallahu anhuna onların yanına gedəndə, onlarla münaqişə edəndə, onlara deyir ki, İbn Abbas görür ki, ona Allahın kitabından dəlillər gətirirlər. İbn Abbas deyir ki, mən elə bir cəmatın, elə insanların yanından gəlirəm ki, sizin mənə dəlil gətirdiyiniz Quran onlara nazil olub. Yəni, sahabələrə, o vəhyin şahidləri onlardır və onlardan birini belə sizin içinizdə görürlər. Yəni, bu bidət əhlinin vəsfi olub. Çünki o dövrdə, o zamanda alimlər kimlər idi? Haqq üzərində sabit olan Allah Rasulun əsabı. Və bunların azmasına səbəb nə oldu? Haqq əhlini, elm əhlini tərk etmələri. Ona görə İbn Abbas deyir ki, mən elə bir cəmatın yanından gəlirəm ki, sizin mənə dəlil gətirdiyiniz bu ayələr, bu kitab, bu vəhi onlara nazil olur. Bu vəhi şahidləri onlardır və onlardan da birini sizin içinizdə görürlər. Və bu haqdan, doğru yoldan azmanın səbəblərindəndir. Və bunu, bu neyməti, yəni elm əhlinə, elm tələbələrinə bağlı qalmaq, haqq üzərində sabit qalmağa səbəblərdən. Bunu bir çox qardaş bilməsə də, bir çox bidətçilər bilir. Ona görə bidət əhlinə baxın. Haqq əhlini doğru yoldan azdırmaq üçün ən birinci vasitələrdən biri gəlib onun yanında, onun etibar etdiyi, güvəndiyi elm əhlini, elm tələbələrini gözdən salmaq. Ən birinci kişiləri budur. Çünki bu bilir ki, onu azdırmaq üçün əsas qapı budur. Bu qapı qırılsa, içəri girə biləcək. Ona görə bu qapını möhkəm saxlamaq lazımdır. Həmçinin səbəblərdən birisi, haqq üzərində sabit qalmaq üçün alimlər qeyd ediblər, kişinin sadiq insanlarla dostluğu, yəni kimlə oturub durmasına fikir verməsi. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, səyəzdə əl-mərru alə din xalil fəl-yandur əhədudun mən yuxalib. Kişi öz dostunun dinindədir. Kişi öz dostunun dinindədir. Və baxın, görün, kimlərlə dostluq edirsiniz. Bu Allah Rasulundan bizə nəbəvi nəsihətdir. Və bu önəmlidir. Ona görə Allah subhanahu wa ta'ala buyurur ki, kunu ma'as-sadiqin. Doğrularla bildiyi o. Sadiq insanlarla bildiyi o. Çünki mümkün deyil ki, sən bidət əhli ilə oturub durasan,
və haqq üzərində sahib qalsan. Ona görə biri, bir gün sələfin imamlarından Abdurrahman Əl-Avzai Rahimahullaha deyir ki, bir insan var, deyir ki, mən haqq əhli ilə də oturub dururam, bidət əhli ilə də oturub dururam. Onun barədə nə deyə bilərsən? İmam Əl-Avzai Rahimahullah deyir ki, həmin adam deyəsən, haqq ilə batili eyniləşdirmək istəyir. Lakin haqq ilə batil heç vaxt eyni ola bilməz. Və bu insanın azmasına səbəblərdəndir. Ona görə insan özünü qorumalıdır. Elə bu səbəb budur ki, sələfin imamları bidət əhli ilə oturub durmaqdan, bidət əhli ilə münaqişə etməkdən nəhy edirlər. Ona görə sabit qalmaq istəyirsənsə, əziz qardaşım, şübhə əhlindən, şəhvət əhlindən özünü qor. Şübhə və şəhvət əhlindən özünü qor. Və insanlar müxtəlifdir. Adam var ki, gəlib ona deyəndə ki, filan birisi var, gələk ona söhbət elə, bəlkə hidayətinə səbəb olarsam, deyir, yox, qardaş, mən ehtiyac görmürəm. Niyə? Deyir, mən qorxuram. Mən qorxuram. Bu insan aqil insandır. Bu insan aqil insandır. Nədən qorxursan? Qəlbindən. Yəni, sən gedirsən, onu oddan çıxarmağa, Allah qorusun, o səni oda ata bilər. Aydın, ona görə şəriyyətdə belə qayda yoxdur ki, kimisə oddan çıxaracam deyə özümü oda atı, xeyr. Ona görə şübhə və şəhvət əhlindən uzaq durur. Və onun belə təcrübədən deyirəm, qardaş gəlir, deyir ki, qardaş, şübhəyə düşmüşəm. Deyirsən, hansı şübhə? Deyir, filan. Sonra səbəbini soruşuram, nə üçün? Deyir, getdim birinə söhbət elədim, düşdüm şübhəyə. Öz deyirlə deyir ki, bu xəstəliyə nə üçün düşmüşəm? Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, siz yaşadığınız yerdə tağın xəstəliyi olsa, oradan çıxmıyor. O yerdə ki, bu xəstəliyi var, o ölkədir. Səbəb, hətta o xəstəlik sənə bulaşmasın deyə. Əgər cismani xəstəlikdə insan belədirsə, dini xəstəlikdə necə? Özünü qorumalıdır, bu insan özü düşünsün. Və dua edirəm ki, Allah azərə gəllə, bizi haqq üzərində sabit etsin. Bu nimətin qədir qiymətini bilən qullarından etsin. Bu nimətin şükürünü ödəyənlərdən etsin. Və doğrusu Allah bilir. Və sallallahu alə Muhammedin və alə alihi və səhbihi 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 və səhbih